Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olan məlumata əsasən, Abşeron rayonu Xırdalan şəhərində bir nəfər evdə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Mətbuat az xəbər verir ki, hadisə yerinə cəlb olunan xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri evin giriş qapısını açıb və orada aşkarlanan 1971-ci il təvəllüdlü Əfəndiyev Nofəl Ağamalı oğlunun meyitini adiyyatı üzrə təhvil veriblər. Qeyd edək ki, mənzildə meyiti tapılan 50 yaşlı Əfəndiyev Nofəl Ağamalı oğlu tanınmış jurnalist Ağamalı Sadiq Əfəndinin oğludur. Mərhumun sabah doğulduğu Qazax rayonunda dəfn ediləcəyi bildirilir.